rayonunun Dondarquşdu kəndində öldürülən 10 yaşlı Nərmin Quliyevanın qatili tapılıb. Qatil Nərmin Quliyevanın qonşuluğunda yaşayır və ailəni yaxından tanıyır. Nərminin meydini aşkar edən də həmin şəxs olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov isə Yeni Sabah AZ-a bildirib ki, qatil saxlanılacağı təqdirdə ictimaiyyətə geniş açıqlama veriləcək. Bilmirəm kim nə yazır, nə deyir, amma belə bir şey olsa ictimaiyyətə rəsmi məlumat veriləcək, deyə Ehsan Zahidov vurğulayıb.